Hörmətli xanımlar və cənablar, biz başladıq. Caxta baba. O uşaqsan da nəsən, hamımız uşaqsız. Yeni il möcüzələrinə inanırıq. Biz gedirik sənlə Novqorodun içinə. Etək qəbələ. Sən bu otelin siması saniyə sifəti. Gülümsəmə, sən yaxşı. Gördük eşək qarşılıqlar bizi. Ona bakar, adımı da yazıblar ona. Rəcəb. Biz aynı arabayla mı gidiyoruz? Eğer bu şekilde olacaksa ben gelmiyorum. Hala da gelmeyin. Hemen ne kadar gelmiyorum ama mücrenin küsürükle. 5 metre hündürlüğünden korkursan. 5 metre? Ben de seni Ağahtı Şahzaden bilirdim. Meley. Bir daha bu nişan baş tutsun da be. Güler, nişanlandık. Sizin ölenleri biz bize imkan verseydik 5 yıl bundan kabak nişanlanardık. 5 yıl yazık ama bunlar. Get tullan. Karıştan get tullan. Adırına mı hatta? Buradan plaskop sana zannet. Ölme, seni jizdimi bu otel yerim ha? Sen benim jizdimi yersen ha? Bəs qoğalanı? Azmıştım onu, ben yedim. Elə bildim, qasıb. Burada benzindir. Ha, benzindir. Öç mü yandırır, ha bitti sen bakalım. Atlamış, atlamış. İti kova kim kovaram? Uvali! Mücizələrə inanmaq bizi saf və təmiz edir. Niyə inanmayaq ki? Niyə içimizdəki o uşağı öldürək? Oxan yoxdur, yəni, ümumiyyətcə olmur. Əbəqə deyəsən, Şaxta baba da yoxdur, hə? Burada keçən dəfəki deyil, ha. Süjetdən bir dənə material ələ gəlmədi. Burada bir dənə səhv eləsən, sənin o başı var. Və bu ot tayasına vurulan oddan da betərini vuracaq. Danışdıq. Hamı hazırdır. Çəkilişə başlayırıq, ha. Aha. Sinemazadənin səyyar kameraları, TV-zadənin səyyar kameraları. Ha, getdik. Bu krişkanı çıxar. Bu krişkanı çıxar. Bəli, dəyərli tamaşaçılarımız. Biz artıq həmin onlar koyuvadayıq. Bəli, şücaətli polislərimizin şansları nəticəsində. Bax, bu kimsəsiz evdən. Gəl mənlə. 1 deyil, 2 deyil, 3 deyil, 4 deyil. Düz 4 kisə murudulmuş qarixuana. Qurudulmuş marixuana aşkar olunmuşdur. Və hal-hazırda da məhv edilmək üzrədir. Baxın. Nə deyirsən, hə? Sizin tapşırığınızla çəkdim tayıya, hamısını yandırdım. Kəndin ortasında bu nə hoqqa düşərmişsən? Görmürsən, külək düşdü də kəndi aparır, hə? Gem çəkim onu qırağa. Get çək. Budur, daha bir gənclik düşməni. Bəşəriyyətin ən pis tapıntısı, mən deyərdim, iblis ocağı alışıb yanmaqdadır. Bunlarla məşğul olanlarsa, alanlar da, satanlar da, hamısının yeri cəza çəkmə müəssisəsində. Gəlyanın kömürünü kim dəyişəcək? Ey! Aa! Sən nə nərə, ha? Sən mənə bazıma baxdın? Hə? Necə baxdın, ha, mənə bazıma? Sevirəm onu, başa düşürsən, sevirəm onu! Necə sevirsən, al onu? Al o, mənim bıxsız variantımı oxşayır. Ha,
Çevo. Nə oldu, mən deyirəm. Hazır olduq, motor getdi. İsmail, ay İsmail, mənim orada işim yarımçıq qalıb, İsmail. İsmail, işim yarımçıq. Yavaş İsmail, İsmail. İsmail, biraz yavaş. İsmail, yavaş, taş var, İsmail, taş. İsmail! İsmail! Göyden sür, ben düş aşağı gidersin. Aşağı gidersin İsmail. İsmail, düş! Oh, oh, oh. Adam kimi sür, aşağı giden sür deyirəm sana. İslam Mehraliyev? Müşvi Şahverdiyev. Nujeri John Travolta? Ay yox, bir Elza Seycan. Mənə bax, Mirzəxan. Bugün quzaqda gəzirsən, sabah da bıxsaqqal bıraxıb Eurovision-ə gedəcəksən. A, sən mənə deyil, nə deyirsən, ay müsabir? A, sən bu bazdoğunla danışı, yolda gedənin qabağına baxmırsın. Kim gördü, belə xişliyib aparır hamısını. Sən can Mirzəxan bağışda. Kəndi tüstü basıb, belə bir təhər oldum, ey, qəribə hal istəyirlədim özümdə. Çatmısan, düş. Ay, yox, mən qabaqda düşəcəm, çəkil biraz. Ha, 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 yekə kişisən. Ha, düşüyorum aşağı. Ha, sən də rəhd ol, get o indişkan bağlamaşının dalına. Gec girir, tez elə. Müsavir, yenə Bakıya gelirsən, sən o ceyrana nə mal vurursan, nə aparıb satırsan, nə qazanırsan. Bugün nə qədər pulum var, hamısını verib, ədalətdən qazeli alıram. Mənim qazelim, sən qazelin. Qardaş, nə qədər istəsən mal vur, aparsa tava xoşun olsun, nətərdir. Sən can Mirzəxan, doğrudan deyirsən. Ha, mən sən bu vaxta qədər allatmışam. Amma arenda pulu mən bu dəqiqə istəmirəm ki, qardaş. Elə bil ki, az qazanarsan, az verərsən. İndi bax da, indi çox qazanarsan, çox verərsən, mən də nəzərə alacaq, başqa dönərəm. Nətərdir? Səndə ki, bu ürək var, Mirzəxan. Elə səndən bunu da gözləyirdim. Nəsə, getdim. Bugün alıram, han qazəlim, sabi. Anam, anam, anam. Qaribanam, sən yoxsun yanımda, kimə dərt yanar, ellər yanar. Sizi seviyorum, yarın Bodrum'dayız. Sən Allah, dayın nə dedi, eləşdi. Bunu yaşayardın, bu yolda lazım olacaq. Ay, müsabir. Qurban olaram, İsmail'dan muğayyət ol. Ay, ay, uşaq deyiləm ki. Ay, qız, heç ilə narahat olma. Sabah akşam buradayıq. Özünüzdən muğayyət olun. Deyirəm, cəmaat maşınına Wi-Fi çəkdirir. Mənim ərmin də pak radarına bax da. Ey, evvayatını sən. Mən yuxusuz səndə, məşəllə, məşəllə yatırsan. Mən yuxusuz səndəsə, məşəllə. Bunun biri nuha verə bilmir, deyiz. Gel, obisi iki səndə gət, at tongala gəlsin. Git. Git də. Rəis, deyəsən, o kisə yoxdur ya. Necə yəni yoxdur? Yoxdur. Sən nədən aşırsan? Salam, mələküm. Salam, vətəndaş. Zəhmət olmasa baqajı açın. Ha, bir dəqiqə, nə baqajı? Tanımadın mı? Televizor, televizor. Ah, ah, ədalət şükürüm. Ay, qız, keçmədir. Həsənli, Həsənli. Televizor, Həsənli. O, ilkin Həsənli. Saqla, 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 açıram baqajı, deyəm baqajı açın. Plantasiyanı tapdılar. Bütün malı yığıb yandırdılar. Bir dənki sən gücdən çıxarda bildim. Yandırdılar? Nə danışırsan, Murad? Tez ol ki, səni çatdır bura. Sənin işin sıfırdır, eşidirsən. Necəni niyə? Yandırdılar? Bu söz mənə yaman qaşındırdı, ha, Murad? Həm də maraqlı ideyalar vərdi. Beykisə bilsən nə qədər pul əliyir? Susam, indi yağın polisdən qatsam. Amma inan ki, onlar sənə tutsalar, yaxçı olar, qaqaş.
Çalış ki sənə tutsunlar Murad. Bugün axşam o kisə burada olmadı, planetdən qaç. Eşidin sən hələ? Al, Murad, alo. Alo, gül kimi söhbət eləyirdim, yadı boy getdi. Alo, sən de ki, get tespimi getir, gel. Murad, nə olub? Hermitka? Yox, hər şey yaxşıdır. Ha, nəsə süyüdü qabaqda? Nə bilim, maşınları yoxlayırlar. Deyəsən, rey. Dayı, polislər deyə, indi saxlayıb ki, saat bizi yoxlayacaqlar. Belə geçsək, yeyib axşama satarıq. Dayı, niyə gedirik? Buna bax, ha, bu da bacıoğlu. Ha, sənin dayını bütün rayonda tanıyırlar. Narahat olma, bizi incitməzlər. Elə bildim ki, maşının xarab olub. Dedim, nəsə bir qulluq birdən lazım olar. Baxma da, kənd adamıyıq. Getdim, bir qulluq var. Bura bax. Ha. Sənin yolun aradır. Mən şey, aşağı, kəndə. Yo, yo, Bakıya gedirik. Hə, dayı? Lol, lol da. Kirən onunla. Nəsə lazım idi? Qardaşımsan, bir dənə kisə var. Bakıya çatdırmalıyam. İşim çıxıb, təmiz başımı itirmişəm. Onu Bakıya çatdıra bilərsən. Qabağıma çıxıb götürəcəklər, ha? Yox, valla görsən, yük, maşın dolu. Bura bax, 100 manat da pul verirəm. 100 manat? Yaxşı, de görüm, nədə aparacağım? Hə? Deyirəm, aparacağım nədir? Heç nə, şəkli yoxdur. Hə? Onu da gətir gəlsin. 100 manat. Hə. Kənddən çıxan bütün yolları bağlayıblar deyə mən gələ bilmədim. Deyirəm, gələ bilmədim də necə gəlim? Hamını yoxlayırdılar. Narahat olma, etibarlı adamdan yola salmışam. Hə, indi nömrəsi zadı sənə göndərəcəm. Bazarın qarşısında? Nə oldu? Sivyazda ol, sivyazda. Kim idi? Şey, Murad. Eğer polisler aktardığına göre sana başkasıyla yolluyum. Yani Bakı'da zengileşip götürelim. Problem değil. Göreyi de. Ama Murat'tan göz kulak ol yine. O mütlak peşman elemeyi lazımdı. Bakma da böyle şey zarafat da öyle. Helali ürkütme. O ikisi gelsin. Sonra mı hatmeli yersin. Yaxşı. Meşedi. Bakın görün hara düşün ben tespihim. Hala hala. Axtar, təsbihimi axtar. Buyurun, gedə bilərsiniz. Bunu bıraxın. O başı nəyi yoxlayın, mən bunu yoxlayıram indi burada. Qadar, salam. Salam. Nə var, nə yox? Sağ ol. Nə olub burada? Heç, şey itirmişim. Nə şey? Bir şey də, onu axtarırıq indi, itirmişik. Sən nə yaparsan? Mən də heç nə. Bir kilo heroin, iki kilo kokain, biraz da yüngürvarı tiryək. Allah evi bitiksin, mən həmişə nə aparmışam? Xiyar, pomidor, badımzan. Sana bak edeyim hala, sür get hala, sür get. Nə qulluq, almadan zattan. Ver, ver, gəlim. Ala. Gəl, gəl. Gəl. Çör, bıraxın bunu. Ha, keçi. Ehsan deyilik. Bakıya da nəsə qalsın da. Ey, dayı, 100 manat qabağıq da. Yesək nə olacaq ki? Buna baxın səni. Bərəkallı. Bərəkallı İsmail. Bərəkallı sənə. Ey, dayı, qazdı da. Bu qazın çıxmağının iki yolu var. Mən mədəni yolu seçdim. Anam, anam, anam. Deyim ki, reytingimiz qalxmadı, qalxdı. Amma nə ilə qalxdı? Kriminal verilişinin aparıcısı canlı yayımda ana səgah oxuyur. Ay, sən dəlisən, ay, sən gişsən, ay, sən başın xarab olubdu. Sən ara baxırdın. Mən dedim də, dedim ki, ana səgahın yeri yoxdur. Ay, görsən deyibdi. Heç olmasa yoyadan, zatdan, dəbdə olan bir şey yoxdur. Sən başın cəzə xarab olubdur, kəsəsini. Məlim,
Üzr istəyirəm. Ənəsi də hər şey qaydasında gedirdi. İndi anadır da, ana, cənnətin analar nə yap altındadır. Reski gəldi, düşdü yadıma. Heç altı idi, mədir, gəl məni gör. Vaxt edib gedən biləmək. Ə, bura ana yeridir, hə? Ə, sən gedibsən orada tədbir çəkməyə. Ə, görürsən ki, hamısı ağzını bağlayıb. Sən də ağzını bağla. Yo, bu ağzını açıq qoyub, hələ bir dərindən nəfəs alır. Görmürsən, yanında nə yandırırlar sənin? Ə, sən ağın işləyir, sən dəlisən. Ə, YouTube-a baxıbsan. Bilirsən, YouTube-da nə qədər baxış var. Maşallah. Özünüz də bayaq dedizək ki, yəni, kim istəyərdi belə olsun? Belə alındı da, yəni, baxışdın da. O da qazanışdı, əməlim. Ə, kəs səsini. Demək belə. Bəxtin gətirib ki, başqa müxbirimiz yoxdur. Yoxsa səni iti qovan kimi qovardım. Çox sağ olun. Eşidirsən? Bəli. İndi səni demək keçirdirik. O, nə idi o? Topzad oynayır, nədir o? Şöbə oynayır. Futbol, futbol, idman. Hə, ay sağ ol. İdman şöbəsinə. Çox təşəkkür edirəm. Gedirsən orada bir ay, nə bilim, verilən, küllən. Ondan sonra baxıb görən neyin edirik. Bu yaxşılığı mı? Heç vaxt yadından çıxartma, ha. Çox minnətdarım. Dur, dur, davay. Dur, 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 basın bayrağı. Dur, ikiniz də. İnanın, sizin bu məşəqqətli həyat yolunuzun cığırlarının hər bir astanasında sizi dəstəkləyirəm. Dur, rədd ol deyirəm. Çox təşəkkür edirəm. Ehtimadınızı doğrultacam. Mən sizi həmişə örnək almışam. Çıx şölə. Siz mənim anamsınız. Örnək. Çıxmaq olar. Pəncərəni qaldır da görmürsən tərliyəm. Hacı oğlu, deyəsən bu dəfə mədəni variantı seçmədin, ha? Fuh, çün dağılsın sənlə, bu nədir? Ha, corab yemsən sən, hə? Qabaqda saxla da nə olar? Azər saxla, dər saxla. Bayaqdan almanı it kimi yiyəndə fikirəşəydin də, hə? Gələ kül öküb, neynirsən elə buna, götür. Dayı, ürəyim bulanmır, saxla, dözə bilmirəm. İndi şalvarıma qaytaracam. Ara, duyan bir dəqiqə. Ay, sən atanana. Biraz mən kəkli otu götürüm, bunlar da olmur heç vaxt. Əmi, maşını yiyin. Yo, dizinfeksiya elə. Aa, ana vardı ya. Ayaq yollardadır. Həmişəki yerində. Neyirsən? Sağ olun. Çoxdan görsənmirsən. Aa, bu illər meyvə az oldu. Hmm. Demək olar ki, qıtlıq. Olsun, olsun. Bazar dolu adam, meyvə yoxdur, qardaş. İnanırsan? Olsun, olsun. Nə olsun? Maraqlı olsun, nə bilmirəm. Plas, bir dənə qəşən kəkli otulu çay dəmləyirsən, qardaşıva, tələsirəm. İçim gedim. Sənə baxdı, mən nə deyim ola? 5 dəqiqə əvvəl qutardı yeri. Bilirdim, eyni şey deyəcəksən yenə də. Özümlə götürmüşəm. Ala, tez bunu dəmlə, gətir içim. Aa, nə inirsən, ha kişi? Dəmlə gətir də, ha? Kək otu. Aa, hədə, nə gözü döyürsən, yer də. Olsun, olsun. Alo. Mən ağır. Anne, neyinə yatmır? Yaxşı ver. Ay, Jonathan balası. Biri var idi, biri yox idi. Harda? Oradan. Müəllim, üzr istəyirəm, özümü saxlaya bilmədim. Düzdür, biraz darısqallıq oldu. Day, özümüz iyi də, həmişə yüngüllü idi.
mi balonla. Nə oldu? Gəç otdi. Gəç otdi. Gəç otdi. Gəç otdi. Gəç otdi. Əmi, o çəkotudan yenə var. Hə, filmə şok. A, deyana kişi. Sat onu mənə. Bizə. Ay, yox kişi, ya, cəmatın malı da aparıb çatdırmalıyam bu. Bilirsən nə qədər klient itirmişəm ona görə. İtirmişik. Gələn gələn deyir ki, çəkotu gətir. Bu zibili də götürüb gəlmirlər. Yox, mümkün deyil. Cəmatın da aparıb verməliyəm. Bunun qiyməti olsun 50 ma. Olsun, olsun. Hə, yox kişi, ya. 100 ma. Olsun. Ha, yox da kişi də, ha, o. 1000 ma. 1000 ma? Olsun. Düşürüm pulu. Sağ Sağ ol, sağ ol, sağ ol. Rahmet, sağ ol. Dayı, neyinə dön? Əmanət ediyə. Ha, buyun. Bir kisəyə 1000 manat pul verirlər. Heç bu ceyranı satsam buna 1000 manat verməzlər. Bir də bilsən nə var? Yolda için kəkiliyotu ilə dolduracaq. Vəssalam, qutardı da. Getdik. Alsa yenə gətirir. Nə qədə var alırıq, bırak. Dayı. Deyir olsa yenə gətirin. Loxdular, Loxdular. Yenə gəlir söylə. Olsun, olsun. Ah! Gözlə uşağın da şirinliyini verim. Ah! Mən ölüm ceyran deyə bu. Balamın canı ceyran. İşıqa baxı, gör ara qoyub, cüzüyək. Ədalət. Hacan. Alaqaqa, sənə pul bu say. Hə. Amma diqqətdən qulağa. Maşını indi götürəcəm sənətləşdirmə sabah. Hə, gət, ona gət, problem yoxdur, gət. Ədalət, sən cavab ötər maşındır. Hə, Mirsa balamın canı deyirəm. Bax, öz pulumdur, bu bərəkət anında olsun. Hə, dəyən, hə, dəyən, hə. Bu xristiyan pulu deyir, nə bərəkət, hələ qoyacaq. Hə, Bunu əri öz yoldaşı üçün alıb. Baxma, indi dərsən ki, bu qazeldir, qadın maşını. Hara, qadın da elə belə qadın da öyle, ha. Mərd qadındır, belə tüylü, möhlü, bığlı. Ağlına başqa şey gəlməsin, ha. Bundan uşaqları məktəbə aparıb gətirib, başa düşdün. Hə, bilirsən bu kimin maşındır? Kimin? Lobalov Vəsilə var, bax onun maşındır. Hey, tanımıram. Sənə lazımdır, sənə lazımdır. Sürtülmüyüb, vurulmuyub, probeqi də azdır. Sən bu qazeldən danışırsan? Hə, də lan. Bəs hərdən sənə nə danışıram? Bəri gəl, bəri gəl. Salonunu görsən. Siqaret çəkilmir bunun içində. Balamın canı siqaret nədir? Araq çilmir, bax kişi. Söyüş söylmür salonda. Qadın nə söyüş söyəcək, hə? Yalan deyirəmsə mənim üstümdən bu qazel keçsin. Ədalət. Hədi, üç dəfə keçsin. Hədi, beş dəfə keçsin. Axır mən öləcəm də, ha? Uşaq indi burada yoxdur, məktəbdədir ona görə. Qoy balam indi gəlsin. Bax elə burada küçənin ortasında əlinlə götürəsən onu, sumkalı zatlı qoyasan qəbrə, mən sana yalan deyirəm sən. Məndə yalan yoxdur, özün bilirsən. Bu maşının problemi çıxsa, heç nə demirəm. Gəl tüpür mənim bu sol üzümə. Yaxşı? Bəs sağ üzvə olmaz? Sağ o, nolun biri satdığım gədən ədi Mürsəl. O bron elikdən, ha? Nətər? O, nolun biri motoru yağır. O gədə də hər gün gəlir, sürür mənim bu üzümə gəlir. Dedim da, sənin də heç kimə vermirəm. Sən solaşır. Yağır, yağır, pulumu saxın. Deyir, hamı təpik vurur buna. Sən də bu təkərə niyə təpik vururlar? Bilmir. Sən dayan durma, dəpdəki dəyəndə. Həms abi. Ad. Heç də bu ədalətdən qazeli alıram. Ənətən hansı qazeli o, səhər-səhər demədim ki, qazeli alıram. Aa, tələsmə də deyirəm, tələsmə. Əlindən nə qədər pul var, hamısını ver, kəkliyotu al. Bax, İsmailin canına deyirəm, bir dənə loq tapmışam, kəkliyotunu od qiymətini alır. Aa,
nə məzələməyim, mənim səndən bir-iki dəfə zarafatım olub. Ha, atan öləndə o heç də, o da özümüzün arasında olan zarafatdır. Bax, bir kisə kəkli otuya nə qədər verərdim pul? Ay, sağ ol. Mən bir kisə kəkli otunu 500 manata satmışam, he? Yo, yo, dayı, 1000 manat. Ədalət, tələsmə, tələsmə, saymağa tələsmə, tələsmə. Ha, bax, onda almıram, ha. Almıram. Bax, sonra bir problem olsun, sonra mən... Oldu, oldu, almıram, yaxşı. Aymiri, bunun yüzü çatmır təyibiyo, biz qardaşıq aramızda ayıb olar elə ki. Ədalət, gör sənə deyirəm, sən qıraqçı deyilsən ki. Təcili pul lazım oldu da alası olmadın, pulları ver mənə. Balamın canı kadından kişi söhbət eləmişəm. Hə. Salar məni təpinin altına ayıbdın. Hə, pulu ver mənə, deyirəm alası olmadım da bu. Və bu kadın səhər banka pul verməlidir, dedim satıb gətirib pulu verirəm sana. Mən... Ay, mən nağarım, deyirəm alası olmadım da. Görməmsə burada. Ta, alan diyorsan onda maşının təkəri niyə təpilirsən, he? Bəlkə biri qıraqdan keçirdi elə maşını göz tutmuşdu, da almadı getdi bu. Mən indi bu əzi yüzü maşını kimə satıram, hə? Yaxşı, az danış. Hə, alver eləməyə öyrən, nə? Az danış, az danış. Adamsınız, he? Yerecek. Bacı oğlu, əlimin içi qaşınır, gəlir, he, gəlir. Gəl sənə bir dənə qəşəyə mahnı qoyum. Ne olar bəy, saxla kömək eləyək də. Ah, dingiş. Ah, mən danqıratın altında qalanda bütün kəndi səsin basanda heç mənə gəlib kömək eləmirdin. Nə oldu, bir dənə qız görən kimi saxla dayı, saxla dayı. Ondakı olan figura məndə yoxdur, hə? Məni tutub... Dayı, yaxşı, dayı, yazıqdır, kömək eləyək də, nə ola? Ha, bax, gör. Pul görsənir? Hə, görünür. Həmşə, düş qabağıma. Salam, bağışlayın, sizi yolumuzdan elədim. Yox, xoşdur. Yəsən, maşın xarab olur. Yox. Xoş deyirəm, hərdə maşını saxlayıb, kapota üçün biraz tüstüləsin. Sırazı tutdum ki, zarafat edirsiniz. Ay sizi. Yo, bu sadəcə sarkazmdır. Yəni, indi biz gedək, yoxsa qalaq? Aa, sarkazm kinayə deməkdir. Maşınım xarab olub, körmək eləyə bilərsiniz. Bax, bu söz bir xatırıma dəydi ya. Bizim kətdə maşın adı gələn kimi ilk yada düşən müsabir olur. Yəni, özüm Afqanistan müharibəsində olmayacağım. Orada bütün tankları falanları mən reqlovq edirdim. Narahat olmayın, indi bu dəqiqə qoy birinizi. Bu təkəri niyə hamı təpilir? Mən də bilmirəm. Amma daim bilir. Baxmayın, bizim maşınımız köhnədir falan. Amma... Daimin başa çıxır maşından. Bütün maşınların sistemi onsuz da eynidir. Dayı, vəziyyət necədir orada? 2 vur 2. 4. Ay, sağ ol. 4 dəqiqəyə dayı indi həll eləyəcək buradakı məsələni. Biraz qaranlıqdır, amma... 2 o. Ay, Allah. Alo. Nə oldu? Ay, ki, deyirəm, nə qədər var alıram da, mənə mani olma, vaxtım alma. Oldu, davay, davay. Dəqiq problem olmaz ki. Bundan artıq nə problem ola bilər? Mən sizin yerinizi dar eləmirəm. Yo, yo, xoşdur. Yəni ki, dar eləmirsiniz. Onsuz da biz də Bakıya gedirik. Ənə baxırsınız? Başımın bir tərəfini deşmişsiniz. A, qızım, məndə günah yoxdur. O maşın yanmalı idi, yandı da. Qızım, bu qismətdir, taleydir. Bununla barışmaq lazımdır. Başa düşdün?
Gültane'nin oyununa Dıkkılıksın, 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 Ana ağzıma gələn oxusun, sluğun yoxdur quşduma burada. Qızım, barış bu qismətlə, canımız sağdır, şükür elə. Nə qismət, dayı? Orada zajqalka yandırarlar. Sən buna bax, bu da bacı oğlu. Aa, bu qaranlıqda nəsə yandırmalıydım görməyə, ha? Necə görəydim bəs? Zajqalkanın da onda ışığı da var. Ay, sən adonan. Ay, bu dəqiqə maşını saxlayıb, tullayacam səni bayraya. Niyə məni istəkdirsən bayraya? Qızım, sən canım bağışla, bilərəkdən olmadı. Sən əvvəldən dedim də, gəl otur dayının yanında. Amma minnət vur məni. Hələ mənə çox sağ ol deyin ki, mən hələ o buyda maşının içində necə özümü attım. Da, bu açarı sağ salama çıxartdım oradan. Hələ. Nəsə görə radioda nə var, ə? Küş-küş damışırıq elə. Ehtiyatsızlıq ucubatından avtomobil alışaraq yanıb. Bir dənə düzəməli xəbər yoxdur ya. Məzələnirsiniz, ha? Yaxşı, məzələnin. İndi bu dəqiqə maşını çaxlayıb, ikinizi də tullayacam çölə. Xanım, sizin adınız var? Hə, adım Arzudur. Laf yaxşı, şad olduq. Hə, dayı? Mənim adım İsmaildir. Bu da mənim dayımdır. Adı da... Dayı. Müsabir. Laf yaxşı. Narahat olmayın, onsuz da maşın sığortalıdır. Keyfimizi bozmayaq. Dayı çox qalıb elə. Haradayıq biz? Telefonun yoxdur ki. Var. Lokasiyayla bax. Buyur. Lokasiya nədir? Bax, göstərir harada. Aa. Dayı bax. Kapay oğlanın texnologiyası. İşləyirlər də. Radioda başqa kanallar var. Yandırım. Bizdə yandırmaq işinə dayım baxır. Sən ör, buna baxır. Qəsli də, qəsli də. Göydəki ağ buludlar yorğanıdır çobanın yumru yumru qayalar yastığıdır. Aşkındır beni yaşadan, beni hayata bağlayan. Atma. Atma beni ölümlere, atma beni zulümlere. Götür gittiğin yere. Bəsdir. Can, cavab vermirdim. O da əlimdə vacib işim var da, sən de ki, mənə bax, sabah qafa kimi getirsin adı günü və sənin, hə? Kim? Hüseyin? Hüseyin kimdir, ağız? Hə, klarnet çalan. Elə bu, dedin qutardı, sabah Hüseyin oradadır. Spesialli tibli, al, bir dənə adı boy vermə yenə. Bir dənə adı boy vermə, bir dənə bunun adı qulasın. Sensiz ben nefes alamam. Buralarda hiç kalamam. Mən de sen, mən de sen. Sonra zəng eləyərəm sənə, daha əlimdə işim var. Məşədi, sabah şeyini diginə, Məlahatın ad gündə olsun, yaxşı? Deyərəm. Bir dəyəm bunu.
Mesedi. Bunun kodunu al. Alo. Bəli. Murat kimdir? Kişisi... Aa, bildim, bildim kardeş, bildim. Aa, biz birazdan çatırıq Bakıya. Narahat olma. Birazdan bazarda olacaq, deyərsən gəlsinlər. Mənim maşınıma hardan baxsın görəcəksən kardeş. Üstüm mer meyvə ilə dolu bir dənə ceyrandı. Qabaq kırılasının altında balaca üngülü varı. Bir iki dənə paslanmış nöqtə var, və salam. Nətər? Gicdə olub? Nə qulaq? Alo? Alo? Bəlkə bəstimə elə baxdın. Çayını süzmüşəm. Yaxşı bilirsən ki, bunu keyfimdən eləmirəm. Yox, bilmirəm. Nə üçün eləyirsən? Bizim üçün eləmirsən? Mənlə Cahangirə yalnız sən lazımsan, vəssalam. 5-3 manat borcu görə bu nə həngə eləmədi? Allah göstərməsin, sənə nəsə olsa biz neyin yəri, hə? Uşaq sabah məktəbə gedəndə atam harda işləyir deyəcəm. Bunu söz vermişdin, sən... Murad. Murad! Salaməlikum. Hüseyn gəlməyəcək. Nədən ölüb ki? Ölməyib. Sağ salamat ol. Qoşuşmadım. Ölməyibsə necə gəlməyəcək? Dedim, başqa doyum var. Məşədi, sən ona dedin ki, vazilin qafar çağırıb. Dedi, istəyir, zilonqa qafar olsun. Məşədi, bax, buyurdu uca. Qıza görə də yox, sırf prinsipə görə Sabah Hüseyin Məlahətin ad gündə olmalıdır. Başa düşdü. Yübdür. Alay, yübdür. Sən anı, sən yoxsa mən? Qafar, mən. Bax, danışdıq ha. Oyunu mən aparsam, sabah Mətanətin ad gündə gəlmir. Məlahət. Dəxli yoxdur, gəlmir. Qafar, Mars. Bəlkə deyirəm, bir dənə şaşki vıraq. Qafar. Bəlkə bir dənə çapay. Qafar, mən sağ, sən səlamət. Getdim. Get, dönmə geri, dönmə şədi. Ayağım əməlli başda yatdı ye. Onda yavaş danışaq oyanmasın. Qızım, sən burdan oyuna gedə bilərsən? Əlbəttə, çox sağ olun, heç olmasa bura qədər gətirdiniz. Ay qızım, sən çox sağ ol. Valla, elədiklərimizin qarşısında bu nədir ki? Amma bir şey deyim sənə, bu maşın söhbəti qismət idi. Gəlin bu maşın söhbəti yaddan çıxardaq. Nəysə, gedim. Bu tərəfə getməliyəm. İsmail, qızı yola sat. Ha, yaxşı. Yox, əziyyət çəkməyin. Yox, nə əziyyət, gedək. Sağ olun, müsabir müəllim. Sağ ol, sağ ol. Müəllim? Ha, bu cəmaat bu təkəri niyə təpiləyir, bilmirəm. İsmail, çox uzaqlaşma. Onsuz deyindim, taksi tutub gedirəm. Hə, yaxşı. Mən də elə bayaqdan onu demək istəyirəm. Buraları da yaxşı tanımıram, azıb eləyərəm. Çox uzaqlaşdıq. 50, 51.
50 sumqayıt, 51 samuq, 85 naxçıvan. İsmail, nömrəmi vermək istəmirsən? Niyə? Uf. Dur. Kim elə? Bu nə yaxşı bıçaqdır? Babamdan qalıb. Hə? Babam da bağban idi. Əlimi ver. Nə oldu? Qıdığım gəlir. Niyə? Əli mən əsas yerimdir. Nəysə, vaxtın olanda zəng eləyərsən. Sağ ol. Bax, bacı, balamın canısın bu dəqiqə gəlmişəm bazara. Badımcan da dünən gecə yığılıb. Təp təzə süveci. Bax, onsuz da axşam bazarıdır. Məndən ucuz verən olmayacaq. Al, yetsin. Götür. Çox yes. Acı deyil ki. Nə? Acı? Allah sizi güldürsün. Ay qız, bunun rəngi sarı olsaydı, yemiş bir balardılar, ey. Bal, deyil, bal, bal. Yo, yo, dayı. Acılığı var, dadına baxmışam. Buna bax, ey. İsmail, sən ged işinlə məşğul ol da, mənim balam. Da, badımcanda biraz olmalı da, da zəhər dayı yox da. Valla, götür, götür, bacı, götür. Dayı, dadına baxmışam da, lab zəh qutumdur, ye. Ay, yatı onunla sənlə. Bir dəqiqə, bacı, qurban sənə, bir dəqiqə. Ha. Ha. Ha, gəl bura. Gəl bura. Ha, burdadır. Aa. Necədir ha? Ha, acıdır. Ay yoxsa şirindir, danış da. Zəhər deyil, ha? Nə lazımdır? Sizdə bizə çatacaq mal var. Kisə. Ha, siz. Hə. Get kisən gətir. Narahat olmayın. Göz bəbəyimiz kimi qormuşuq. Yo, yo, lazım deyil. O başda verə bilər. Təşəkkür edirəm. Hə, sağ olun. Zənnimcə bu badımcanı düzgün istifadə etmədiniz. Abi. Salam. Aa. Nə olub? Alın durub. Ay tupoy. Bu nömrəni telefona yaz da. Ha, bir ucdan gəlir, gəlir. Qulaq as. Bazarda dağılışır. Gecdir. Gəl maşının üstündəki bağajı sökək, çıxa gedək. Yox, mən arxada yatacam axı. A, buna bax, bu saat badımcanı axıra kimi yedizdirəcəm sənə. A, nə yatmaq? Yatmaq nədir? Bu qədər pul qazanmışıq, dayım bizən sənə ara aparacaq. Hoppalara! Çıqqa, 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 çıqqa. 2017-ci ilin avqustunda İdman Olimpiya kompleksində üzərində zorakılıq əlamətləri aşkar olunmuş. Hadisənin hakimi buradadır. Alman mütəxəssis Klaus Geidrich Klaus Geidrich XT. Buyurun. Tova qanının arasına girməsiydim, gədəni çıxmayırdı dana. Sən başın xarab olub. Sən gedibsən günəşi, adi günəşi, kriminal kimi çəkirsən. Nə vaxtdan Alman mütəxəssis Tovuz ləkəsindən danışır, hə? Sən nələ baxırdın? Kamera. Kamera niyə baxırsan? Operatoram da o. Aşıq dəlisən. Kay, sən nə dişləməyin? Söhbətə söz qatma, işıq yazır. Aşıq... Mən sizdən bir şans istəyirəm. Mən kriminalsız yaşaya bilmirəm. Kriminalitet mənim qanımdadır. Çox özür istəyirəm. Bir dəfə şans istəyirəm sizdən. Elə bir ki, evlat anasından xahiş edir də belə nəzərə alır. Sən bəsli bu ana söhbətini qutar da. Mənə bütün əsəblərimi yedini. Mən sənə axırıncı şansı verirəm. Bax, sən əgər onları normal çəkməsən, səni mən burada bir sən çıxınayacam. Başa düşdün sən? Başa düşdün. Eşitdin? Başa düşdün. Davay, basın bayra ikiniz də. Çox sağ olun. Anam eləməzdi bunu, siz eləmək. Yenə ana söhbət edir bu. Sən də qəşə işıqlandır. Sağ ol, ana. Amirza xan, necəsən? Ay, nəyə bildirsən? Necə kisə? Dörd kisə nədir? Aa, sən bilirsən mən hardayam? Aa, sən alıysan al, mənliydi. Hamısını həll edəcəm. Aa, burada uşaq söhbəti gelmir. Burada
iş gedirəm, əlli başlayın. Yaxşı, yaxşı, öpürəm, öpürəm. Oldu yaxşı, davay. Ara bax sən. Qızlara bax sən. Ay, səni xatakar. Zövqün pis deyil, ha. Dayı baxşam sən. Ha, sən dayın o vaxt Rusiyyətdə bir səninlə oyunlar çıxardı. Böyür başımda o qədər zaran xaylağı vardı ki, bax, Svetlana idi, Anna idi, Baba Bera idi, Çöçət Tanya idi, Cəcə Jora... Yox, Jora yox, Jora yox, Joran başını bırax. İndi sənə göstərəcəm necə divijeniyə eləmək lazımdır. Yəni, hapçan! Adamım yavaş aç şu götür onu. Kes sesini tartın. Tapmışım. Buradadır. Yoldaş kaptı. Bunlar da 100 faiz. 100 faiz özleridir. Ver bakayım. Evet. Ay. Bu ne lan? Kek şot oldu. Ha. Çocuk. Bu ne de? Şey deriz. Şey deyir axı, kək otudur. Bəli, dağ kək otusu. Yavaş. Boşda, boşda, boşda. Qoyan Allah. Boşdayım mən. Üzr istəyirəm, qardaş, bir səhv idi, oldu. Üzr istəyirik, biz sizi səhv salmışıq, bağışlayın. Məllim, belə də səhv olar, rəis. Bu boyda səhv olur, qolumuz çıxdı yerindən. Hə, biz... Orta məktəb müəllimləri yer. Vətəndaş, dedim sənə özürlü hesab elədə, bir səhv idi, baş verdi. Getdi. Aşağıya bağışlayın. Nə tər səhv elədi, yəni? Yox, siz bizi kimlə səhv salmışsınız ki, müəllim? Vətəndaş, sənə dedim, üzr istəyirik də. Yəni, gən bağlıya söhbəti, üzr istəyirik, gedək. Otur maşına, otur maşına. Yox, mən müvafiq orqanlara şikayət eləyəcəm. Sabahları, orta məktəb şagirdləri qarşısında mən nə deyəcəm? Artist yenə mi getdilər, getdilər. Artist yenə mi getdilər. Kəkilotu nə idi? Nə bilim, Bizə qalan nə oldu? Yemiş. Yemiş. Özü o kamera bizi güdür. Bizi bildəyik. Qafar bizi öldürəcək. Qafar bizi öldürəcək. Qola onları getsin, uvalin. Kimi? Kimdir? Onu da uvalitirə. Uvalitirə. Yürəm sən. Bəri bax. Sən onu işə qəbul edə. Sonra bir də uvalitirə. Kimin məclisinə gəlmişik? Bilmirəm. Salam, Melik. Hər şey hazırdır. Bütün restorana bağlatdırmışıq dediyin kimi. Necə dedim? Buyurun, keçinə eləşin. Gələ.
Bu nədə lə? Hüseynin bu barmaqları da dördünü kəsəndən sonra razılaşdı. Arxayın ol, buradadır. Məşədə, Hüseyin kimdir? Necə bəcəm? Ola kimdir də? Eşiyin adı nədir? Klarnet çalan. Yaxşı, bəs klarneti nə ilə çalırlar? Qafar, ələ salırsan məni. Ola, sualma cavab ə. Dormaqla. Mən o çağırmışam ki, gəl mənim ad gündə klarnet çalsın. Yoxsa mən nə edirəm tək barmaqlı Hüseyini? Adamı tap ki ilə baş üstü. Hə. A, qardaş, görmürsən? A, görmürsən, ağzı bağlıdır, təp təzədir. A, mən içən deyiləm, o da içən deyil. Burası uşaqdır da, könlünü istəyib gətirib. Qardaş, götürdüm onu, burada istəmirəm. A, nə gözümü döysən, gedib şikayət eləyim. Hə? Bunu il deməyinə baxayım. Dayı, sən canı bağışla, mənə görə oldu. Haa, vecibə qoyma. Sən dayının ürəyi səni. Ha, sənə görə dayı, ölümə gedər. Ölümə gedərəm sənə görə. Salam, əleyküm. Əleykümə. Orada qızlara kim şampanski ilə nömrə göndər, bə? Bu. Hə, cücə baş. Qızlara nömrə göndər, sənə. Hə? Şey, çox üzr istəyirəm. Siz Allah, əsəbləşməyin. Çox üzr istəyirəm. Cavandır, axmaqdır. Kül bunun təpəsində, heç bilmirəm nə vaxt edib. Çox xahiş edirəm, əsəbləşməyin. Siz, valla, sizin yanınızda oturan qızlar da belə ətli canlı şeylərdir. Utanmırsan başqa ustalara baxırsan, hə? Sən, mən özüm təmbəh eləyəcəm, narahat olma. Ağıllı ol, nə? Ağıllı olun. Я слушаю. Ay qız, bu uşağı yatmağa vaxtı döyün. Budut, siz... Я лично прослежу. Alo. Murad, sən bilsən də bu işdə atmağını deməkdir də, hə? Ay, özümü gizli yerinə qoyma gələ. Sən dur! Ay, qız, sen adım yığışdım uşağı burda! Mən qalstuk eləyəcəm. Alo, Murad, eşdisən? İndi necə? İndi necə eşdi? Haa, sən ağzı burnu dağıtdım, haa. Murad, alo. Ala, sən mən alo. Temiz isim soy deyə, daha bir dəyə set alın oyunda burada. Ama sən de keç oynayın mən de, Alo. Sunny. Yesterday my life was filled with rain. Sunny. You smile at me
can really ace the pain. The dark days are gone and the bright days are here. My someone shines so sincerely, sunny once so true. Narahat olma, malı çatdırdıq, yiyəsinə hər şey qaydasındadır. Akif, siz nə edəmisiniz? Heç bilirsiniz bunlar necə adamlardır? İndi hər yerdə məni axtarırlar ki, öldürsünlər. Nə? Nə ləşə? Onlardır. O binanın həyətini də saxla. Yaxşı. Biz şeydə bu Bakıda kitabxana bulvarda ay yaxşı karaoke-də. Hala nə sındırırsan aç da. Deyisin nəcəsən. Ab biz onu satdıq getdik nə bilim. Tez olun, kisəni kimə vermişsinizsə, tapıb kisəni siz götürməz zəng eləyin. Salam, sən də buradasan? Yox, evdəyim, yatırdım. Sarkazi? Sarkazım. Görürəm, yaxşı səsim var. Deyirəm, bəlkə axşam şampanski bulaq. Hayda. Asmay, lazım deyil. Yenə sən? Sənə var, ə? O var ki, qız mənəndir. Şampanskıyı da mənə içəcək. Sən boku. Yaxşı. Bayaq dayan qoymadı, dəymədim sənə. Görürəm, qudurdun, saçdın, qurumsaq. Qızı tanımırsan. Əylişmə mənə. Çolqam arasından düz gözümə bax. Tanıyıram bu qızı, özü də çoxdan. İstəyirsən, söhüş qoy. Belə laf var yoxda. Söhüş söhümə ayıqdır, de kişi kimi. Dediyin hər sözə sən notifikatsan, o məhlə söhbətlərində olduğu kimi. Dəcəyirəm, əvə qızı alasın. Uzatmaq nəyə lazım bəyənirsənsə? Evlənirəm, artıq qərar almışam. Səni başa düşdümə şeir deyənsən. Bəs mən niyə özməli qatmışam? İsmail! İsmail! Ay, çox bay oldu. Həqo, özüm. Mən özüm, onlar bunu harasa qoyam? Yerə qoy, görək, nə olur? Narahat, yerə də hansısa stora baxmışsan, hə? Mən özüm eləyəcəm. Bunlar hamısı xəstə də. Sən mənə zəng elə o şampanski məsələ. Narahat olun. Salam, Səbirdə. Bu qız burada nəyir? Zibildəyi, xəbərim var, Zibildəyi. Nə olur? Mən sənə demişdim, açan yollan pul qazama olma. Tez elə, getməli, bizi bağışlarız. Topi gətiriyorum, İsmail, tez elə! Sizə sual verdim. Uşaqları da götür gedən Angilə. Bir-iki günə problemi həll edib gəlsəm dağılışa. Nə vaxta kimi? Bu axırıncı dəfədir. Gəl, tez elə. Bu nə iş idi, gəldi başımıza. Quşu! Hala döz. Ceyranım. Buradır. Sənin xəbərin var?
Sənin xəbərin var o kisənin içində kəkliyotu deyilmiş. Ayda, narahat olma. Mən elə miyorda azma şübhələnmişdim ki, burada nəsiniyyət odur. Amma indi dəqiq bilirəm nədən söhbət gedir. Həm də məndən pisli gəlsəkdə çoxdanan gələrdim. Allah sənin canını sağ eləsin. Hər oğlan sənin kimi hərəkət eləməzdi. İnan. Siz nədən danışırsınız? Mən başa düşə bilmirəm. Bana baxın. Ay, tupoy. Nədən danışacaq? Nəşədən? Sənin xəbərin var ki, o kisənin içində nəşəymiş. Onu kəkli otu adı ilə veriblər bizə. Qızım, saxla bir yol kənarında oturaq taksiyə çıxaq gedək. Nə danışırsınız? Siz mənim yolda qoymaz, mən sizi taksi ilə yola salacaqam. Hara lazımdır, aparırım sizi. Halal olsun. Onda sür o kafeyə. Sür gedə o şərəfsizlərdən o malı alım. Aparın, verin bunlara, soxsunlar gözlərdən. Mən düşünmürəm ki, o kafe indi açıq olsun. Açıq olsa da bizə heç kim, heç nə qaytarası deyil. Ada, o da var da. Hala bunu da deşik var ki. Ha, əcəb eləmişəm, yaxşı eləmişəm, belə əlimin içindən gəlib. Deməmişdim burada maşın saxlamayın, təkərlərini deşik-deşik eləyərəm. Deməmişdim, demişəm, ki kimi də eləmişəm. Sonra sözü. Aksaka. Sizin bu səpkidə davranışlarınız bizim nəqliyyat vasitəsinin hərəkətinin davamiyyatına mani olur. Ha? Ayıbdır, mənə də söhüşəyəmə inə. Daşıma ki ver. Dəyis Nur. Hə, nə oldu, tapıldı? Yox, hələm tapılmayıb, amma axtarıq da yoldaş mayor. Kətdə cəmi 37 maşın var. Hamısını bir-bir yoxlayın, baxın. Hə, hamısını yoxlamışıq. Nə, müsabirdən başqa da? Nə müsabir? Müsabir kimdir ki? Müsabir də o, meyvət ələməz aparan yoxdur Bakıya. Ölmüşdürüm. İnanırıq da ona. Sercan, səni bu inamla polis işə götürüblər. Hə? Dur. Bir baş müsabir gidəm. Hı-hı. Olur. Diyan. Otur, çörəyi yiyə, sonra gedərsən. Yiyə. Çox sağ ol, rəyəcəm. Çox sağ ol. Bak, ağa! Bir baş müsabir gülə. Müsabirin maşını yoxla. Ay, bala, müsabirin maşında nə ola bilər alma armuddan başqa? Tanımırsan bəyəm onu. Tanıyıram, niyə tanımıram ki? Çay içməyə gəlmişəm də. Bir dəqiqə. Kişi gec gələr. Nə bilim? Yəqin axşama gələr də. Siz də yığım. Aha. Mürəbbə də yiyin. Xəcalət verir sizə. Hə, Gülərə, yaxşıyam məndə. Sizdə nə var, nə yox? Nəyirsiniz? Biz çatırıq ha kəndə. Hə, uzaqda sus hələ. Ay, qız, uzaqda deyir, deyirəm kəndə çatıram bu şey. Hə, axşama çatarsınız. Niyə belə geç? Salamatçılıqdır. Gülərə, sən başın xarab olur. Ələ salmısan məni. Əlbəttə. Ehtiyatlı olun. Biz də sənənlə üçümüz oturmuşuq, gözləyirik. Üçümüz? Üçüncü kimdir? Deyirəm ki, polları yudum, polis danıb. Gülərə, sən saysan, polis danıb dədir. Polis danıb. Polis tanır. Gülərə, bir dəqiqə mənə qulaq az. Yenə də kənddə nəsə tüsü yayılıb, ha? Nə olub axı? Dədə, heç nə. Məzar polis bizdədir. Yaxşı, yaxşı. Başa düşdüm, oldu. Oldu. Nə olub, dayı? Batdıq bacı oğlu. Polislər gəlib oturub bizdə. Hələ o bir qırağa, bak daşıb, tol da islanıb. Xara sürəm. Ay, qızım. Öz dərdim özümə azmış kimi, sən də hər dəfə 50 dənə sual verirsən. Nə bilim, hara sürəsən?
Bu nə gün idi düşdü ya? Bu nə gün idi düşmüsən müsabir? Polis nədir? Nə şənədir? Sən kimsən? Sən Al Pacinosan, nəsən? Al Capone. Da ondan. Daş düşdün başımıza. Biz nə edəcəyik, ha? Nə edəyək? Deyirəm, dağlara çəkilib nəsil atırıq. Bəs nə edə bilərik? Bu deyə polis. Bu deyəmiş. Dayı, neyinirsən? Daha bu maşınla heç yerə çıxmaq olmaz. Buyur, əyləş. İndi qaldı bir dənə Muradı tapmaq. O Muradı tapmaq. Onu didəcəm. Didəcəm onu. O şəhərdəki olan oğlana 100 faz hardasa buradadılar. Biz axtarılıba görəsək. Necə bəyəm? O dediyiniz Muradın dalınca gələcəklər də yəqin. Mən bu dəqiqə çıxıb gedirəm evə. Nə danışırsan dayı? Polislər evdədir. Keçənlər də kənddədir, bizi axtarırlar. Cəhənnəmə axtarırlar, görə axtarırlar. Qorxmuram mən eşidənə. Mən Əfqanıstanda maskirovqalanmış vəziyyətdə rusların mühasirəsindən çıxan adamam. Mən nədən qorxacam, Rusları? Dayı, sən kimin tərəfindəydin? Nə tərəf? Deyirəm, kimin tərəfindəydin? Bu şey... Bu nə boş-boş suallar deyə verirsin mənə? Mən nə hayda, siz nə hayda? Qulasın. Bizə maskirovka lazımdır. Pəncərəni açıq qoymuşdun? Yox. Bəs qoğalanı? Qoğal. Açmışdım onu, mən yedim. Elə bildim, qaçıb. Təlki sənə, təlki. Budur, hörmətli idman həvəskarları. Bakı, Türcüstan, Türkiyə... Bakı, Gürcüstan, Türkiyə marşrutu ilə yelsapetçilərin turnesi davam edir. Bugünün sonunda onlar ölkəmizdən Gürcüstan Respublikasına keçəcəklər. Gördüyünüz kimi onlar bizim məmləkətdən, təbiətdən, qonaqpərvərliyimizdən razı halda ölkəmizdə son pedallarını basmaq üzrədilər. Ay, pedallara basmaq nədir? Turistin biri deyəsən elə şey baxır. Gedin kömək eləyəydi, hə? Hara gedirsən, bir dəqiqə. Neyə indi? Diyanım, indi mən bu dəqiqə Batman üsulu ilə o turisti zərərsizləşirim, siz də baxın. Yolma, çək. Ondan mənə panara belə, ondan mənə panara. Yuxarı qaldı biraz. Salam, hörmətli idman həvəskarları və kriminal sevərlər. Gördüyünüz kimi Tivizadə ailəsi bu meşələrdə boşu-boşuna veyillənmir. Bəli, gördüyünüz kimi Vels Yelsabetçi dostlarından səbəbsiz şəkildə ayrı qalaraq burada Yelsabeti ilə qurtarılan insanın kimliyi maraqlıdırsa, gəlin yaxınlaşaq. Salam əleyküm. Salam əleyküm. Bir dəqiqə. Salam əleyküm. Bu meşədə nə məqsədlə dayanmışsınız?
səbəbsiz şəkildə məqsədiniz nədir? Neçə nəfərsiz və burada nə gəzirsiniz? Şto? Gördüyünüz kimi, hətta bizimlə danışmaq belə istəməyən bu Yelisabet sizin kimliyi ilə biz dərindən maraqlanacaq. Şto? Rusça bilirsən bir şey? Yox. Bilə-bilə Rusça danışmaqlar, hə? Araşdıracaq, baxın. Yaxından götür, Krupnu götür onu. Krupnu götür. Biz hər zaman xəbərimizin dalındayıq. Bu Yelisabetistin kimliyi növbəti sujetimizdə. Bico! Ne miydi lan? Ha! Kimmiş iş? Bico siniz de! Sakin iş, sakla kalan! Siniz de! Siniz de! Siniz de! Ha! Ne? Rekü bastı, hiç olmaz. Dur dayı, dur dayı. Am xeva, txeşi, erti story xev verna xed. Ha! Ne söz istiyorsun ha? Yum da bunu ağzını, gör müsən söz söyür? Sonu... Oh! Mən! Afganistanda bilsən nə qədər belə şeylər görmüşəm. Sən burası başa salamayacam da, nəysə. Mən gedirəm. Bir saada qayıtdım, qayıtdım. Qayıtmadım, gedirsə polisə. Yaxşı, bura baxsan da söz söyməyə. Məncə indidən polisə demək lazımdır. Dayı mənimdir, kəramətinə bələdəm də. Yox, tələsmə. Biskut, privet. Buralı sana taş. Xub, ağa. Yo, mən İranlıyam, gəzəyəm sadəcə. Hə, onda buranın cəmatını yaxşı tanımarsan. Yox, ağa, tanımaram, ağa, özün tanımaram. Özünü nəş gizlədirsən? Şey, bu gün deşəyə yüzümü onun üçün gizlədəyəm, ağa. Gəl, ağa, şey, bu... gəl bura, gəl bura. Gün deşəyə yüzümü, gün deşəyə yüzümü. Ağa, tut onu, tut onu. Ağa, tut onu, diyen komandos kapıya olur. Şami, sən itirəcəm, yox eləyəcəm sən, necə qaçdı lə? Tap onu, tapmasan bura qeyd məginə, başa şübhə lə? Sən nə durmuşsan lə, yerə get, çağlağımı getir qinə, nə var? Kimsən, hə? Ha, deyə salam buram, işlər özün hazırlaşırsan, hə? Ay, şey. Bu nə peycabad, hə? Sən üzvə nə olur? Ay, sonra başa salacam, sakit də, hə? Gör, qardaşın indi sənə nə göstərir, gəd alımca. Qolaq atın, Mirzə xan, tələsirəm mən. Hə, tələsirəm nədir, tələsirəm nədir? Əfərdi, 1001 kisə, hə, bu sənə üçün 1001 gecə nağlıdır, öyə? Bir sən nə qədər eləyir? Bu eləyir 500.500 manat, hə? Mən heç bunun kalkulyatorda üst-üstə bu pulu görməmişəm, ey qardaşım. Əgər bir işdən ki, pul iyi var, onda heç kim mənim qabağımı kəsə bilməz. Əgər o vaxt pul verməsəydilər, mənim sünnətimdə heç kim gəl mənim qabağımı... Hələ bir dəqə deyən dayı Mirzə xan da. Bir sən nətərdi, bu şeydə, necə sənə deyim, bir sən necədir vəziyyət? Bilirəm, qardaş canı. Mən bilirdim ki, sən bu qədər kəkliyotunu bir yerdə görəndə nəsə bir variant axtarasın. Ədi, nəyə, bazar adamı səndə, qardaş. Bir alver eləməliyik ya, yox. 400 manatdan Allah xeyir versin. Ha, yox, sən mən başa düşmədi. Hə? Deyirəm, bu kəkliyotunu nətər sənə deyim, qaytarmaq olar. Ay, müsafir, amma öz aramızda indi zarafatların çeşmir, ha. Əvvəl çox yaxşı zarafatlar edirdin. Yadın da mən babam öləndə nətər zarafat elədin, meydin nətər. Ola, mən zarafat eləmirəm. Bu kəkliyotu elə bil ki, lazım olmadı da.
belə lazımdır, məsələn, çay içməyə, nə bilim, evdə qoy, otaqda iyi versin filan. Hə. Amma belə satmağa lazım olmadı da, bunu nətər eləyə ya. İndi gör, sənə deyirəm də, bax, dediyin, güldük, da bəsdir də. Bax, iki dəqiqəyə sən mənə deməsən ki, zarafat eləyirəm, inan, səni salıram bu tövlüyə. Qapını bağlayıram. Səninlə burada elə zarafat eləyərəm ki, bu qapını açıb sən bir də bu kəndə çıxa bilməzsən. Aa, bir də qədiyanda kirəm. Aa, deyirəm, zibilə düşmüşəm, başa düşmürsən? Zibildəyəm. Vallah zibildəyəm. Ay, nə zibildəyəm, zibildəyəm salmışsan. Hə, burada bir tövlə kəşliyyatı qaytarmaq olar, hə? Sən nə danışırsan? Bütün qazerimin pulu burada gedib əməri. Özündə bir sək ürəyi zəif adama. Bir də bəbi, oy, tut. Ay, Mirzə, aa, sən mənə bütün yaxınlarımdan, qohumlarımdan, qonşularımdan həmişə yaxın olmuşsan. Həmişə məni başa düşmüşsən. Bir dəfə də başa düşsən, nə olar? Hə? Az zibildəyəm də, vallah, İsmailin canına, balalarımın canına zibildəyəm. Aa, bırax bunu zamanın ötəsinə də. Zaman hər şeyi yoluna qoyacaq. Vallah deyirəm, qoyacaq. İndi alınmadı da, sata bilmədi. Nə eləyək? Yaxşı. Allah balavı saxlasın. Allah balavı saxlasın. Yaxşı. Həmən getdim. Mənə bax. Mən sonra yenə qayıdıb kəndə əlaqə saxlayacağım səninlə. Hadi o, bura bir şey açı da. Hadi o, bura gələ, bura gələ, bura gələ, özünə bir məskal koyun. Sən Allah. Lan orda kim nə qəsir, sənə qabağım da. Bura gəl deyirəm sənə. Ha, bura gəl. Bırak ya! Bırak ya! Deyirəm sənə! Sən balavun canı eləmə Mirzəxan! Səni görüm ömür boy belə qapın bağlı qalsın! Mirzəxan! Sən az eləm balavun canına Mirzəxan! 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 Ay qardaş, bura zan etdi. Qurbanım, sakit. Yalvarıram, sakit. Aa, nə olub ki, hə? Nə olub? Oha, işində ol da dincəl, için tökülsə sən. Fikrimi yayındırırsan axı. Əsər yazırsan, fikri yayınır. Sakit. Yaxşı da, yaxşı. Qardaş. Ay, qardaş, Müzəffəri tanımırsan. Ay, nə Müzəffər, sakit demirdi. Doktoru deyirəm, mədə bağırsaq doktoru. O gün getmişəm yanına, mənə bir dənə dərman yazıb. Elə bir cadıdır, vallahi billahi. Heç nədən başa düşmədi, oxudum, başa düşmədim. Deyirəm, bəlkə qurban olmuşsan, sən başa düşərsən, bir dənə bax buna. Ay, gəl çıx, ay, başımı ödüm. Bayaqdan başımı xarab edib burada. Ah, mən deyilə səni axtarırdım, özün gəldən çıxdın. Ah, görürsən sənin ucbatından nə hala düşdüm? Ah, danış da alçaq. Görürsən üstü başım nə gündədir? Yaxşı da, yaxşı. Bizim dara gidirik. Ah, gedirik. Ay, gələk! Ah, boğulma, sənin ucbatından gəlsən nə hala düşdüm? Boğul edəm, boğul! Danışacaqsan ya yox? Hə? Nə oynaşdın? Hə?
Cavab ver görüm. Danış da. Yaxşı. Mənim başa düşdüyü bir qələt diləmişəm. Bəs sən olmuşdur, hə? Niyə apardın malı satmışsan? Əmanət döyürdü. Hə? İndi kimdir günahkar? Sən o malı satmasaydın, bu problem də olmazdı. Ha. Mənə bir dənə tutarlı səbəbdir, səni öldürməyəm. Mən bu dəqiqə öldürmək üçün hər yerdə axtarırlar. Bəlkə də bu dəqiqə evimi yandırırlar. Ha, cəhənnəmə yandırırlar evi. Bəs mənim hindüşkam? Ha? Mənim o hindüşkam da sən baduba getdi. Ondansa düzəməli bir şey fikirləş ki, bu zibildən çıxaq. Qulaq, o şeyi indi əksək, görəsən nə qədər vaxtı bitər, hə? Axşamın xeyir, axşamın xeyir. Ağa, bu nə bit fasondur? Dedəyini başıbı giyinə də, cəmatın anası batısı var. Hə, bitləyəm kişi ortaya. Məşədi, bunlarda nə xəbər var? Hədi, bi, başı üstümə, bi. Alo, Kamil. Haradasız, qaqaş? Saatdan xəbəriniz var? Hə, bir dənə darbalağı tapa bilmədirsiniz? Qaqaş, mən gəlb onları tapsam. Hələ, onları da, hələ üstü də, başa üstün al, Bu nə saydı, ağa? Tox da qoşardın da buna da, qeynardı. Bu da soyuqdı, meşədi, üşüdü. Hamınız uşaqsınız. Yeni il möcüzələrinə inanırlar. Anam yeni arzular, yeni həyat. Bəs daha ayıbdır. Necə kişisə, mən də inanmışam, amma uşaqlıqda. Bu yaşda ayıb. Buyurun, bunun içində yata bilərsiniz. Gecə soyuq olacaq. Ha? Dayı olan olub da. Ay qız. Ha. Palatkana ona niyə vermisən? Yoxdur, yatsın da o. Cəhənnəmə yazıqdır, qora yazıqdır. O ölsün soğuqdan. Ona görə elə maşının pultunu da göldə itirdin. Mən elə baxma da. Əvvəldən danışdıq da, bu qismətdir, qismət, taley. Bundan barışmaq lazımdır. Özə mənə bax, o palatka turistindir. Ha, bu turist demişən. A, ha. Bu turist nətər oldu? Turist? Heç. Bıraqdıq, getdi də. Ayda, bu turist bizə lazım idi. Mən indi gəlirəm. Hara geysən, dayı? Gəlirəm də, deyirəm. Haray? Canıva, zara, deyirəm, gəlirəm. Bir dəqiqə deyəm. Qardaş, bir dəqiqə musam oku, axıra kimi bağla da. Bu telefonu da yaxına qoy. Görə bilim. Axıra kim bağla? Soyuqdan donduram. Gecəniz xeyrə qalsın. Gecən xeyrə qalsın. Sən bu meyvə tərəvə satmağı peşə kimi seçməsən? Yox. Dayıma kömək eləyirəm. Mənim özümün kətdə obyektlərim var.
Birdən elə bilərsən ki, hov basıram, ha. Oradan obyektlərim var. Mənim mərkəzdə bir dənə aptekdim var. Bir dənə PlayStation salonum var. Nəysə, yataq. Tək uşaqsan? Hə, təkəm. Nə olub ki? Bəs niyə indiyə qədər subaysan? Subay olaram da. Bizdə kətdə oğla toyu ata eləyir. Ata da hanı ye? Alverdə 12 ildir. Bəs indi papa gəlməsə sən evlənməyəcəksən? Evlənəcəmi? Kimi tapsalar onunla evlənəcəm. Mən də ki, kim deyə mənə tanış olan? Sən axı yaraşıqlı olansın. Mən şey, kənd... Ay, nə olar, bu şəhər kənd söhbətləri aparmayaq. Mən şəhər qızıyam, amma səndən... Məndən nə? Yatırsan? Hə. Sən istəmirsən ki, mən sən şillə vurum? Mənə şillə vurasan? Niyə? İsmail, sən doğrudan tüpoysan. Ya, məzələnirsən mənlə. Hansı vəziyyətdə oğlan, qız oğlanı şillə vurur? Hı? Ha, oğlan çaşanda... Çaşım da, bak özüm dedin ha. Çaşıram. Qancı. Yaxşı çaşdım, xoşuma gəldi. Uf, bütün meşə yenə yarpaqlıdır. Dayı, nə inirsən, böyük yarpağı? Dolma bükəcəm. Aa, indi basım sənə ayağımın altına tapdalayacam, ha. Ürgət da. Nə dedim, sənə yemə? Ay qız, sənlə döyürəm. Qulaq az. Nə yerdədir vəziyyət? Hə, lap yaxşı. Bizdən narahat olma, gəlib hər şeyi danışacam evdə sənə. Sən Allah ətimi tökmə. Ay, yaxşı, mən də. Alo. Bir yerdəsiniz. Allah mehriban eləsin. Hara kimi qaçacaqsınız? Gəlin görüşə adam balası kimi. Bizim malı verin çıxın gedin də. Sən kimsən, mən sənə razılığa gəlim. Ha, qardaş, sizə Murad lazımdır da bizi neynirsiniz? Neynəyə? Bizdə Murad aldatdı da. Əvvəldən deyirdi ki, bu kitənin içində şeydir də. Biz şey görməmişik, içki içməmişik, piyan olmamışıq, yoxsa arvad döyməmişik, kişi deyilik. Əki, biz həmin o kisəni yol qırağı bir kafiyə kəkli yoxdur kimi satmışıq. Özü də 1000 manata. Nə? Cavan oğlan, mənə axmaq yerinə qoymuşam. Bir az da mən sənə özüm zəyin vuracam, hara gəlmək lazım olduğunu deyəcəm. Davay. Подъем! Привет! Arzu. Nə arzu, it oğlu idi ayağa.
Nə olub, ey? Ay, yumaq sımıdı. Dur, yavaş-yavaş gəl dalımca. Yavaş-yavaş. Gətirib qoyduq meşənin qutaracağında. Gəlib götürə bilərsiz. Yolun qırağında, ha. Yaxşı oldu. Oldu, sağ ol. Dayı, biz niyə belə eləyirik? Ha, onlara Murad lazımdır. Gəlsinlər, aparsınlar. Bizim nə günahımız var, ha? Geri getdik. Gəlib görməsinlər. Gəlib. Bax, sənə axırıncı dəfə soruşuram. Qız hanı? Səhərdən 50 dəfə də soruşmusan, mən də deyirəm ki, bilmirəm də. Nətər yəni bilmirəm? Hanı qız? Arzu! Arzu! Özünü gecdiyə qoymusunuz? Arzu! Neçə dəfə demək olar? Qız gecə oyandı deyə, mənə soyuqla meşoku verdim ola. Yerimizi dəyişdik də. Yerimizi dəyişdik? İndi belə çıxır ki, sənin yeri var, Arzunu vermişik. Neyinə dün, dayı? Hə? Neyinə dün? Hə, deyəm bir dəqiqə. Deməli, gecə məni satmaq istəyirdiniz. Ay, deyəm bir dəqiqə. Murad! Ay, Fami! Bu nədə nə? Qafar. Bu qız, o iki nəfərlə idi. Dün onlara maşından kömək eləmişdi. Yəni... Bizlərə bildiyim Muraddır bu. Yorğun uyduq. Yuxusuz uyduq. Yəni, biz səhv eləmişik. Bağışla. Səhvimizi zəlləyik. Allah bağışlasın. Mən kiməm ki, sizə nəsə deyim? Bre. Bəs sən evdə deməyiblər ki, ya. Böyük danışanda, balaca uzağa. Bunu sənə öyüdə deməyiblər. Gedək, indi bir deyiş, ağız. Bax, indi məni başa düşdün. Görsən, özümü də salmışsan zibilə, üstəlik bizi də saldın zibilə. Hamısı sənə görə oldu. Elə əvvəldən, lap başdan sənə görə oldu. Asan qazanc yeri tapmışsan, narkoman. Ha. Mən ömründə heç sigaret çəkməmişəm. Elə... Mal daşıyırdım, qul kimi.
Gedib o daxmadan kisələri götürdüm, apardım qafara. Heç bilmirdim kisələr ora necə gəlir, kim gətirir. Oradan götürüb ora apardım. O da ona görə ki, ona borcum var idi. Hər ay borcumdan silirdi. Borcum qutardı, amma o yenə məndən əl çəkmədi. Christian Clavier Imperial Majesty? Yox, mən Duki vurmamışam. Bu ne dala meşedi? Mənim evime ayakkabıyla gireyim. Beş mağar. Famil o. Deyirsiniz ki, bu o iki nəfərlə idi, hə? Hə, bu idi, bir də o iki nəfər. Onlara görə özünü ölümə atıb. Yəqin ki, yaxınlarıdır. Sən nə üçün bələnçinə səslən danışsan? Yaxınsa deyiləm, mən onları heç tanımıram. Slıçani tanış oldu. Hı, sən vallahi... deyil demə ginəni, səsin başıma düşür. Giyindirəcəksən, hə? Neyni indi, oturaq gözləyək də, qəhrəmanlar arda olsa gələr yağın. Ha. Murad. Ha. Gör burada bu şatçabana gəlib. Ara bax da əlimdə bax. Famildir. Gör nə deyir. Ha, nətər eləyim bunu? Play bas da. Ha. Ala Murad, bilmirəm nə düzüb qoşmusunuzsa, çox böyük səhv eləmisiniz. Yəqin ki o iki nəfər tvardinin yanındadır. Bu qız yəqin sizə lazım deyil. Vermişsiniz bizə. Lazımsız adamları özün bilirsən də neynirik. Hələlik. Hə, o qızın başından bir tük əski olsa, sən bilirsən. Səsli mesaj deyir. Dayı, mikrofonu bas saxla da. Ha, bir dəqiqə deyəm da, nəyi basım, neyniyim? De mənə. Mikrofonu bas saxla, sözü bir dək qutar, sonra barmağı bırax geçsin. Ha, baxdım, indi nə desəm gedəcək? Ha, düdük! Haa, sizin kimi düşmənlərdən bizə nə qədər oğlamışam? Ağzımın südü, burdan bura şatçatda vurur məni. Ah, qulaq as mənə. O qızın başından bir tük əksi olaya. Səni alov qüllələrindən asaram. Eşdün, kimin qabağında dönüb düşsə? Eşitsən məni. O adamlarıma denən ki, Batman müsabir gəlir. Gözləyin məni. Nə tərin, buraxım geçin. Gedəcək? Utanasan ala, öl də nə üçün yaşayırsan? Göy kimsə dolayıb bermana. Gəlirlər. Əlbəttə ki, qız şirin şeydir axı. Elə baxıram, hörmətli xanımsa, sizə görə cəhənnəmə gəlirlər. Nə qədər ağacı qənət var ala burda? Bax sənə, sən başımı basın tupoy. Kimdir tupoy rəis? Qarğa. Qarğa? Qaqa, qara yara, qara yara. Nə qaqa, bilmirsən ki, aşağıda ki, tülküdür. Ağzımı açarsan qarğa, pendir düşdü tülkə. Tülkü, sənə tülkü deyirəm, Yolda mən dayı etdim, saxla o qızı götürək. Klubda mən onu da artıb gətirdim. Mən onu öz əlimlə aparıb təhvil verdim onlara. Mən də onu xilas eləyəcəm. Ah, şürik, otur yerində sən can. Dayı, mən zarafat eləmirəm, Mən bu dəqiqə gedib onu xilas eləməsəm, çətin bundan sonra özümə hörmətim qalsın. İsmail, mənim balam. Sən də aton kimi hara baş alıb gedirsən, ha? Ah, bizi yola kim çıxardacaq? İsmail! Aa, sən niyə oturmuşsan? Aa, bu qızın badına gedəcək. Dur, gedək də, ha? İsmail!
Ay mən bəlam. Gəl, gəl, gəl. Getdi yolanı dalıca. Anam olanı dalıca. Bəs velosipedçilər? Gəl, söhbət vaxtı. Deyirəm, gəl onların dalıca. İş var ya burada. Nə iş ya? Nə baxırsan? Taxta çürük çıxdı da. Bəs bizim yerimizi nə dedin onlara? Soruşdular axı, neyniyim? Soruşdular dedim də. Gənə mumarlı vurunda. Son, son. Bu saqqız nədir? Çiyini deyiz adamın ağzında böyür elab. Kvartet buradadır. Kişidir bunlar. Nənə canı bir dən sual verəcəm sizə. Qızın yesi kimdir? Mənim yiyəm özüməm. Bunları da heç tanımıram. Hala bu nə indi iski söhbətlərdi alayı? İndi sən güyə bulaq satmırsan. Bunlar da güyə... Aa, bəsdi sən ala, etibiz dökülsün. Hamımız öləcəksiniz də bu oyuna, ha? Çolunda ala da, ha? Zibirləyicə mənim malım batıb. Heç olmasa yaxçılıq eləyin, uzatmayın söhbəti. Güyə mənə ləzzət edir, burada nə bilim ala? Ayaq sındırmaq, bermaq, qopardmaq. Mənimki piştondur. Dən qutardı. Kim danışacaq? Qızın yiyəsi mənəm. Eşidirəm. Cilavət bauq gəldi. Sən sənə bu qızın yiyəsi? Ev. Ay, it oğlayır. Biraz da sən gəldi, öldüm axı. Diyan, adiyanın,
Hə, onu vurma. Məni vur. Məni vur, ay. Bura laf teatrdır ki, ola. Gəlin sizə ölməmişdən qabaq özümü təqdim eləyim. Adım Qafardır. Məhəllədə mənə Vazilin Qafar deyirlər. Vazilin. Buna bax, hə. Əzən kisən, hə? Vazilin Qafar, gör nə ilə fəxr edir, hə? Əl atdığım vasitələrdən utanırsan heç. Mən eşlədən qoxmuram. Mən Əfqanistanda o sənin dediğin o Vazilinlə bir sənin oyunlar sarmışam. Tanış olarıq. Tanıyarsan. Qafar, Çavqara Vazilin nədir? Amma sözün değişmədi. Hə. Hiss eləyirsən Vazilinliyini? Sağla Vazilinlə ki, pas atmasınlar. Nə deyirdin ola? Vazilin Qafar müəllim. Valla, çox üzr istəyirəm. Bir söz, mən də bu dəqiqə təzi qalxıb, şəkər qalxıb, xalisirin qalxıb, bədənimdə nə var, hamısı qalxıb. Bizi aldadırlar. Valla, bizi aldatdılar. Dedilər, o kisənin içində kəkli otudur. Biz də aparıb onu satdıq kəkli otu adı ilə. Rekvizit. Hoş. Qafar müəllim, çox bu. Çox. Ala, nə inirəm mən malı, nə inirəm? O de, padval, ağzı necə doludur malına. Söhbət başqa söhbətdir, atam. Murad fıs çıxıb. Bər. Eşi adam, burnundan dərsin elədiyim yaxşılıqlar. Mişi də aparma, apa. Nə edirsiniz? Yəkə kişilərsiniz. Yazıqdır o. Onun da arvadı uşağı var da. Bir dəfə yaxşılıq edərsiniz, sonra adamı ömrü boyu qul edərsiniz. Nə qədər pul itirmiş deyim, bu dəqiqə tamam yatır. Dədə, nə qədər? Ala, bir dəqiqə deyəm, bir dəqiqə. Bu pul idi sənə? Bunları, hə? Məni? Atam, atam. Bu mənim üçün kağızdır. Bekara bir şeydi. Bu şişdi. Elə belə vasitət də yaşamaq üçün. Əsas. Budur. Əsas bilsən nədir? Ah, bu. O tükdən məndə də var. İstəyirsən, at sinəmi bax. Alə, tükü demirəm. Mə deyirəm, at. Bu adı hörmətlə, ehtiyatla çəksünlər deyə saqqalma qarmışam. Alə, başa üçdür məni. Mən bu adı görə saqqalma qarmışam. Kimsə mənə nəsə deyir. Mənə bəyatda heç futbolda pas atmayıblar. Atmağı nə deməkdir, alə? Mən bu söhbətlə yaşaya bilərəm. Ya gerik sizi öldürüm, ya da özümü öldürüm. Alə də. Deyən, Murad yaxçı oğlandı. Amma seçkası var. Bunlara bax. Moment güdürləri belimi qırsına. Gör, planecə baxırlar. Çünki bunlar... Fami! Ged ustalarla qundalarını al. Sox onları... Zero and lift off, the final lift off of Atlantis on the shoulder of the space shuttle. America will continue. Allah, tik sandı ki ala bu. Os yubkanı çək aşağı. Girmədi. Burax məni, yox olun, gedin. Yox.
Məşədi. Məşədi. Kasmiski söhbetlerdi yalı. İpi keserim ipi. Bizim devimizde meşk edebilmedik. Rezil mi? Senetkar bir de doğudan. Karet ağzını. Geldin yaptarım. Bu da son aziz tamaşaçılar. Daha bir beşeriyet düşmeni mahvedildi. Daha bir Eblo Paskobar olmak... Daha bir Pablo Escobar olmaq arzusu ürəklərdə qaldı. Bu həqiqətən bir sondur. Amma sizlə görüşlərimizin yeni başlanğıcıdır. Prosesi çək. Mən deyirəm axı, bu təfih havanı yoxlamaq üçün deyilmiş. Rəis, müsabirin maşını yoxladım. Tərtəmizdə heç nə yoxdur. Kimin maşını? Tapşırmışsınız da, müsabirin maşını yoxlayayım, mən də yoxladım. Maladəs. Başqa tapşırdınız. Hara gedim? Hara dediniz gedim? Yoldaş Malkovnik, sayənizdə Vazilin qafanın dəstəsi zərərsizləşdirildi. Ver köməkliyim. Kepram. Mən indi deməyəcəm bu nə sifətdə eləyirsən. Amma bəlkə də haqlısın. Gəl, mən sənə hər şey danışım. O yoldakı kafe bizim müşahidə obyektimiz idi. O gündə orada reyddə idim. Sizin ora gəlməyiniz, bu oğrun-oğrun kisə verməyiniz məni maraqlandırmaya bilməzdi. Bu, bəlkə də gördüyüm ən böyük narkotik alveriydi. Telefonda geolokasiya yadındadır da, yerinizi bilirdim. Şəhərdə elə bildim, iş bitdi. Amma bizim uşaqlar biraz axmaqlıq elədilər. Baxdım ki, özüm şəxsən məşğul olmasam xeyri yox. Bizi də Murad aldatdı da. Dedi ki, kisənin içində kəkliyotudur. Əvvəldən elə deyirdi ki, bu içində şeydir də.
Gecə üşümə bənəsiylə Muradla öz yerimi dəyişdirdim. Və voilà, dağın zirvəsindəydim. Bəs indi Murad nə olacaq? Onu məhkəmə qərar verəcək. Birdən sənin qoşumların gəlməsəydi, nə edəcək? Mən onları heç gözləmirdim ki. Özüm də bacarardım. Onları müxbir çağırıb. Qəşəng. Əla, maraqlıdır. Lap filmlərdəki kimi. Nədənsə əfəl rolda mənə düşdü. İsmail, indi sənin danışdıqlarım hamısı gizli məlumatlar idi. İndi mən sənə çox sağ ol deməliyə. Məni bu əhvalatda bütün bədənimi titrədən bir karaoke-də məni alacaqsan deməyin. Bir də mənim dalımca gəlməyin oldu. Bir də özünü mənə görə təhlükəyə attın. Başqa belə adam yoxdur həyatımda. Dəm, dəm, dəm olmuşam, ay gözəl. Gözləri xumar olmuşam, ay gözəl. Dəm, dəm, dəm olmuşam, ay gözəl. Gözləri xumar olmuşam, ay gözəl. Dəm, dəm. Bir yerdə. Dəm, dəm, dəm olmuşam, ay gözəl. Gözləri xumar olmuşam, ay gözəl. Hörmətli xanımlar və cənablar, biz başladıq. Caxta baba. O uşaqsan da nə sən hamımız uşaqsız. Yeni il möcüzələrinə inanırsan. Gedirik sənlə Novqorodun içinə. Etə qəbəl. Sən bu otelin siması sənə sifəti. Gülümsəmə söyləyək.
Gördü ki şey karşılıklar diye. Ona bakar. Adımı da yazdılar ona. Recep. Biz aynı arabayla mı gidiyoruz? Eğer bu şekilde olacaksa ben gelmiyorum. Hani de gelmeyi. Hemen ne kadar gelmiyor ama mücevher şu sürükle. 5 metre hündürlüğünden korkursan. 5 metre. Ben de seni Agahtı Şahzaden bilirdim. Meley. Bir daha bu nişan baş tutsun da abi. Güler, nişanlandık sizin ölenlere. Biz bize imkan verseydik 5 yıl bundan kabak nişanlanardı. 5 yıl yazık ama bunlar. Get Tullan. Paroştan get Tullan. Adın ne lan da? Esrail! Ya! İçeri! Ne pis bir şeysin? Karım aç! Buradan plas korkusun. Ne yapıyorum ya? Ama senin jizli bu volte yerim ha? Senden jizli mi yersen ha? Haa. Bəs qoğalanı? Azmışdım onu mən yedim. Elə bildim qasıb. Burada benzindir. Ha, benzindir. Öz bir yandırın abi. Dizem bakalım seni. Atlanır, atlanır. İti kova kim kovaram? Uvali! Yeni ildə sevgi nağılı. Sevgi, sevgi qışlağılı. Möcüzələrə inanmaq bizi saf və təmiz edir. Niyə inanmayaq ki? Niyə içimizdəki o uşağı öldürək? Toxan yoxdur ya, ümumiyyətcə olmur. Əbəki deyəsən, Şahda baba da yoxdur, hə?